Sara, məni dəli eləmə. De görüm Turalla aranda nə baş verib. Bunu mənə vaxtında de, mən də işimi bilim. Ay ana, neçə dəfə dedim, mən onunla nə edə bilərəm? Sən nə demək istəyirsən? Bunu sən mənə deyəcəksən. Mən sənə yox. Ana, vallahi heç nə eləməmişəm. Niyə inanmırsan mənə? Sən onda bəs niyə bu hallara düşürsən? Hı? Sən neçə vaxtdır bu gündəsən? Gah ürəyim bulanır, gah başım fırlanır. Nə olub sənə? Ay ana, vallahi inan heç özüm də bilmirəm mən niyə belə oluram. Mənə nağıl danışma Sara. Sualma cavab ver. Mən başa düşmürəm. Mənim bu halda olmağımın Turalla nə əlaqəsi var? Bunun Turalla əlaqəsi odur ki, sənin ürəyin bulanır, sənin başın fırlanır, tez-tez gedirsən özündən. Bunların hamısı hamiləliyin əlamətidir. Anlayırsan məni? Hamiləliyin əlamətidir, Sara.